Elaris, tam səmimi olaraq, bax, ilk sualım budur. Çox şeyləri danışacaq, hesabat verilişidir. İlk sualım budur. Həqiqətən də darıxmırsanmı vətən üçün? Əlbəttə ki, mən Azərbaycan üçün, Bakı üçün darıxıram, çox darıxıram. Və yəqin ki, bu yaxın zamanda 2-3 aya gələcəyəm. Daimi gələcəksən, yoxsa gəlib qayıdacaqsan? Bilirsiniz, o Sovet hökuməti vaxtında idi. İnsan Azərbaycandan çıxırdı, daha itirdi, gedirdi, yox olurdu. İndi dünya balacalaşıb. İndi gedirsən Azərbaycana, oradan qayıdırsan Amerikaya, oradan İngiltərəyə, oradan Fransaya. Yəni, dünya indi balacalıdır. Yəni, bir dəfəlik gələcəksən, Elariz, yoxsa gəlib qayıdacaqsan? Yox, bir 6 ay gəlib qalacağım, sonra gedəcəyəm. Neçə ildir getmirsən Amerikaya? 4 il, 7 ay. 4 il, 7 ay, vay. Necə gedir işlərin? İşlər maşallah yaxşıdır. Şükür Allaha. Elariz, dedilər, artıq restoran açmışsan orada, sonra dönərxana açmışsan. Bu həqiqətdirmi? Burada dönərxana nə olan şeydir? Var mı? Nəyin var? Nəsə bir biznes qurmusan mı? Var, var. Allaha şükür, Allaha şükür. Bəs toylar necə? Orada yerli toylarda iştirak edirsən, görüntülər təqdim olunur. Toylarda necədir qarşılanma? Oradakı həmvətənlərimiz necə qarşılayır? Nə deyirlər? Milli mahnılar səsləndirirsən təbii ki. Necə qarşılayırlar? Deməli, Amerikada yaşayan Azərbaycandan olan gənclər də evlənməlidirlər. Onlar da ailə qurmalıdırlar. Allah sağlı məni göndərib, bura elə ondan ötürük. Aha. Maşallah olsun, burada 50 ştat var, yəni 50 dənə respublika var. Mən uçaqla otururam, gedirəm Minnesota-ya, Şimali Karolina-ya, Colorado-ya, Houston-a, oradan Kaliforniya. Yəni belə də uçaqla gedirəm, toyda oxuyuram, qayıdım gəlirəm New York-a. Eşq olsun, eşq olsun. Valla sənə halaldır.